Şəmkirin və regionun ən dəbdəbəli məkanı Gold Kafkaz'da adi bir axşamı qeyri-adi edən bir səbəblər. Azərbaycanda bir yeniliyə, bir ilkə imza attılar. Birbaşa ötürücülər vasitəsilə. Heç bir naqil filan bizə mane olmur. Air Video Group Production, Rəşad Aydın. Bütün subaylar üçün gözəl günlər yaşansın. Və siz də Air Production, gəlin bu günləri tarixə çevirin.